Assalomu alaykum. Bugün Datada navbatdagi bitiruv kechasi. Shu bugun bitirayotgan bu yerda o'quvchilarimizni hammasini tabriklaymiz. Bundan keyingi ishlarini davomat tilab qolamiz. Men o'zimda bugun veb dasturlash bo'yicha 3ta guruh bitkazayotir. Bu guruhlarimiz bilan 3 oy davomida veb dasturlash bo'yicha birinchi oyinda frontend qismini o'rgandik, HTML, CSS, JavaScriptlarini. İkinci ayımızda endi backend kısmını ötüp PHP dasturlaştırılığını öğrendik. Malumatlı ambarı MySQL. Üçüncü ayımızda ameliyat oldu. Birinci, ikinci ayda özleştirgen nesanımızda ameliyat da öttük. İyi, koşumca yine bu sahaya gerek bulanın koşumca malumatlarla takdim ettik okuçularımıza. Okuçularımız katnaşlar yakışı oldu. Hemen bu sahaya kızıkışı güçlü. Abdullayev Rasulbek, web dasturlaş, PHP asoslangan web dasturlaş, 101-chi guruhunda tahsil aldı. Assalamu alaikum, ben Rasulbek Abdullayev. Rasulbek'ni özleştirişleri yaxşı oldu. Her derste şu IT'ye alakadar biznesden oylayıp gelip, meslekleşip duraradı. Ülkemizden işlerini devam ettiriyemiz. Bekmetov Ağabek, web dasturlaş, 102-chi guruhunda tahsil aldı. Assalamu alaikum. Ben ismim Bekmetov Ağabek. Ağabek'in özleştirişleri yaxşı oldu. Backend taraflamam, frontend taraflamam. Ötülgen maksulatlarını yaxşı özleştirdi. Fikirleştirdi yaxşı. Cümeniyazov Ekmel. Ben Cümeniyazov Ekmel. Koşköprü'den ben. Web dasturlaş guruhunda tahsil aldı. Ekmel'de özleştirişleri yaxşı oldu. Maksulatlarını taşkaram, özü izlenip, koşumca teknologilerini örgənib, maslahat alıp duraradı. İlhambayev Nadirbek. Ben adım Nadir İlhambayev. Yaşım 19'da. Derslerde yaxşı katlaştı. Backend taraflama biraz kıynaldı. Rahimov Aybek. Web dasturlaş 101-chi guruhunda tahsil aldı. Sağ olun dostlar. Benim adım Aybek. Aybek'ni fikirleşleri yaxşı. Özü müstakil muammanı yetiş derecesine yetti. Mehrin Sabdalova. Web 102-chi guruhunda tahsil aldı. Özleştirişleri yaxşı oldu. Derslerde yaxşı katlaştılar. Atanazarov Mirzabek. Bu savol beruvchilar top 10-talığında yukarı baskıçlarda duradı. Bu memlekette barcha dasturlashni o'rganish shart. Çünkü dasturlash fikirlashni o'rgatadi. Mirzabekni intilishi yaxşı. Qiziqishi bu sohaga dim güçlü. O'ylaymanki, bundan keyin yaxşı dasturchi chiqadi deb o'ylayman. Sabirov Mustafa, ne adam bağlamadı Sabirov Mustafa? 13, 12'ni, 11'ni açık ama leken bana hiç knopkelerini açık göremiyorum. Ben bulanan markasını açık olarak görüyordum. Şuna göstereyim mi? Selamun aleyküm. Adı familyam Sabirov Mustafa. Hiva adamım ben. Sabirov Mustafa, 102. Güruhta tahsil aldı. Özleştirişler adım yakışı oldu. Frontend taraflamam, backend taraflamam. Yakışı özleştirilen okuçular top 10 tarafında bağım yukarı baskışlarda duradı. Ders tamamında verilen maşgulatlarda ekseriyat kısmını şu Mustafa'yı tutup aldım. Kupon kor okuçu desek hem bunları. Jitkirov Ahmet. Ben Jitkirov Ahmet. Özleştirişleri yakışı oldu. Özü müstakil muammanın yeçimini tapıp alış derecesine yetti. Recep Alibek, Recep Nadirbek. Bula derslere en erte gelen okuçularımızdan birisi. Erte gelişine kalamazsan bize her sefer derslerini yarım saat erte başlap koyardık. Geçe kap geletmem, bula yarım saat derslerim. Recep Bayif Ali Bek, web 102. Güruhta tahsil aldı. Backend taraflamam, başında biraz kıynaldı ki, özleştirip geçişi yakışı oldu. Recep Nadir Bek, 102. Güruhta tahsil aldı. Backend'de biraz kıynaldı, lakin frontend boyunca özleştirişleri yakışı oldu. Durduyup Danyar Bek, frontend boyunca, backend boyunca özleştirişleri yakışı oldu. Özünü fikirleşi yakışı. Her sefer derste taze biznesle, IT'ye alakadar taze biznesle oylayıp gelip durardı. Yani tedbirkar adamdı, Kazakistan hemen şunu imaladı. Abdurimov Zakir. Dasturchi buluşunu isteyen insan esasen geçte uklaşını yaman görüşü gerek. Abdurimov Zakir, web 104 Yuruk'ta tahsil aldı. Özleştirişler adım yakışı oldu, frontend boyacağım. Backend boyacağım özleştirişi yakışı oldu, lakin özü frontend kısmını tenledi. Ahmet Bilimiz. Atakhanov Cemşit Bek.
Cemşit Bey'in özleştirişleri yaxşı, iyi bu umuma IT sahasına kızıkışı dım belen. Dəsturlaşdan taşkaram, IT'ye ala kadar hava nesilere kızıkışı yaxşı. Abdullayev İslam, front-end kısmında yaxşıraq katlaştı, back-end kısmına səhv qiynaldı. Abdullayev İslam'ın özünü fantaziyaları yaxşı, dizayn boyunca yaxşı mutlaqası istişkarda boyunayım. Fayzullayev Azamet. Mən adım Azamet. Fazılayev. Bu backend kısmından, frontend kısmından özleştirişi yaxşı oldu. Backend kısmında başlanışında biraz qiynaldı. Keyin-keyin axırına qarab özü müstakil muammanı yetiş dərəcəsinə yetib vardı. Atakov Şahruhbek. Ən əvvəla kodunu yadlamaslıq gərək. Ülkəmiz yaş borçuna qaramasdan özleştirişi yaxşı, saha qızıqışı yaxşı. Özünün güruhundagi okulçularımız bilən bir xil uruvində qatnaşdı da boylayım ülkəmizdir. Nurimov İxlasbek. Mən Nurimov İxlasman. Bu okulçumuzam top 10 talıqa girədi. Özləşdirişləri dəm yaxşı oldu. Frontend kısmı boyucam, backend kısmı boyucam yaxşı özləşdirdi. Sadıllayev Müzaffər. Data okul mərkəzində 2 haftadan bəri okulçu eləyib mən. Bu saha qızıqışı dəm güçlü. Özləşdirişləri yaxşı oldu. Bu okulçumuzam top, saval bəri uçula top 10 talıqından yukarı orunlarda duradı. Okulçularımıza maslahatımız, heç kaçan bir cayda toxtab qalman, daima izlenişlə devam edin. Çünki hər bir finish yangi start degani. Ofis dəsturlarında işləş kursu boyunca 2 aylık kursumuzda okulçular da boğan xarakter, xarakterikə, ya ki bu olmasa okulçular da boğan həmən ərsəni aytıb bərşə hərəkət etdəmə. 2 aylık kurs davamında Okulçularda qiyinçilikam boldu, iyi bundan keyin müstahkəmləşəm boldu. Yəni, ötkən həmən ərsəni müstahkəmlə baldılar. Kompüterini 0 dərəcədə, uji faydalanıcı dərəcəsində də örgənə baldılar. Hazırda hər bir okulçuda hər xılı könükmə boldu. Məsələn, Cemal Bəkdəki okulçumuz var idi. Da qızqarlı özgərçilə boldu, çünki hər bir nərsəyə xərəkət edib, yəngi proyektlə yaxlaşa, ya ki, bonsa, şonxşidon, dokument cədvəl üstündə yəngi nərsələ işlətişə xərəkət etdilər. Bizə 2 aylı kurs davamında, birinci ayda Word, yəni 12 dərsin özündə Word, Excel, ya ki, bonsa, keyinki ayını izinə davam etdirib, Word, Excel, PowerPoint, bundan keyin başqa qoşumça proqramalarına örgətçə xərəkət etdik. Hər bir okulçu özünə yaraşa, özünə maz tərəfləmə örgənə baldılar. Məsələn, bizə də Ənvər Bikaba. Ənvər Bikab başda gəgəndə klaviyaturada işləş üçün, xərəkəti tərədə tez rəq işləş üçün hazır uji Excel-da şunun işləq qoyadı, uji gülüb oturadı. Aytıb, 2 dənə əyol okulçu ba, inobət əpkə bilən, kümüş əpkə, inobət əpkə qarab oturadıdan xərəkət ətib, aytıb-aytıb bərədə həmən ərsəni şörün çıxılar ədədə. Kəyin, kümüş əpkə biləsmi, sizdənçi xarakter ba, kümüş əpkə seriozni, hər bir nərsəni xərəkət ətib aladı. Kümüş əpkənin yenə bir xarakteri ba, aytılğan nərsəni vaxtında etməsəyiz, dərəl canı yanıb, telegramdan yazıb ərt duradı. Kəyin, bizdə də yenə bir okulçu ba, bu okulçu şox, həm xarakterləri başqaca, həmmə okulçuları acırqatıb duradı. Acırqalışına səbəb, bunu mənim üçün həməş ördəkədə düşündü gərək, Ruslan Bek. Hər bir dərsdə gülüb oturadı, şindətib, gülüb. Hər bir okulçunu öz biləm alışından yaraşa könükməsi boladı. Əsr arağada şunun könükmə var, iki xıl görədi, yaxşı usulu olsa yaxşısına qarab, faydası olsa faydasına qarab. Bizdə yenə bir okulçumuz var, Ağabika. Ağabikağam həmən ərsəyə qarididən bir məbər sorab görədi, İberindən çəbürgən şikərək, hər bir nərsən İberindən çıx oladı. Cay-cayına qarab örgənədi. Rəşidanı qəbləşdiyini axıra qoydurədim. Ən bir nəu desəm əkən, nəu dəb durədəkən, Rəşidam nəu dəb job bərədəkən də boylanıb oturam özümə. Çiyəsini, xarakterləri seriozni, hər bir nərsəni özü çəqə qəbul etədi, iyi tələbə mətib bilədi, həmmə nərsəni. 2 aylıq kurs davamında bizə okulçular bilən yakın bulub aldıq. Hər bir okulçuda hər xalı xarakter boğandan ekən bizədən yaqınlaşıb oldu, yəni begana dinləməz, uji əkəvkədin, ya ki, bu olsa uji yaqın adamın olub aldıq. Bizə işanamız, hazır alıb duran bilimləriyiz, hazır alıb duran hər bir nərsə kələcəkdə sizlə kollidon işdək, sizlə ətədən hər bir nərsədə foyda bərədəkən ümiddəmiz. İlacı bahçə doxdatmaqla köpürat nərsəyə yarışıcə hərəkət etdiyində.
Bize 3 ay devamında okuculara AutoCAD, 3D Max, Lumion programı öğrettik. Bu programlar mürekkep programlar, lakin balla kızık işlere kadar örgüyem çıktılar. Yani mesela tarif bir adam bulsak, arkası balanın özüne spesifik olsa getirdim bulsak, Anver. Anver bu bize en umut söylemedim balamız. Umut söylemedi, sorarsak cevap ver fakat. Lakin kızık işi örgüyem zor. Özünün ideyası var, özünün kızıkları var. Abdullah. Abdullah bizden en küçükken bu şagirdimiz. Bu en köp soğuklu bir adım. En köp sınıf adım bulan işi. Lekin kızıkıştın güçlü. Soğuklu bir ürgen üçün kızıkardı. İşte özünü açışı boyunca uyda oturup, finansallık yapıp işler niyeti varken, komputerları varken. Kendisi bu İlyar. İlyar en kattası, yaş ulusu grupadaki. Ağır vazmin, əldirə özü maqsadını qoyub olan, kim bu olası gerekliyini, şunun maqsadını, özü nəhz tutdu, özünün selo bağlı, maqsadı bağlı. Gözü tutuşu bilən, arxitektə qızıqışı dün zor. Əzimbay. Əzimbay, mən bizə qızıqışan, sağ olu bələrədi, çünki mən yəsən tez soruydu, qızıqadı, mənim əcək işi, kim kəcək dək əcək işi, mənim finansiyelik bu işləyəcək. Kendisi Ekram. Ekram, yaş, ləki qızıqışlığım güçlü. Bəlgən vəzifəni ətkələyə bacarıb bələdi. Bu ətkələn çünə bolaladı özü. Bana xudalar səhət gələcəkdir, yaxşı arxitektor olub çıxardan bunlara. Okuşa giriş niyyətləri bu. Kəngi okuşumuz Suhrab. Suhrab kəm gəb, ləkin bələdi. Bu özü institutu okuydu, özü arxitektorun özü ürgənib gəlidir, yaxşı bələdi. Özü ətkələni bilə bolaladı. Bunlara yaxşı arxitektor çıxardı xudalarsa. Bələmək zor. Ballar əmətdən gəbbim, Şu axırına çək barış gələk işini indi, yanına. Arxitektorun tələdik gələzləmi, şu axırına çək arxitektor olub çıxış gələk. İng zor olub çıxış gələk. Şu makalıba köz qorqa kol batır dedi. Şu etçə qorqmasıq gələk. Həm məhz tutdu, həm sələm ətib bələslə. Əsəb ol, həm məhz Ahmet gələcəkdir, İng zor arxitektor olub çıxışlar dedi mən. Assalomu alaykum. 2 oylik kurs davomida birgalikda bo'ldik. Buxgalteriya hisobini bahola qudrat o'rganishga harakat qildik. Xursandman juda ham sizlar bilan tanishganimdan, sizlarning tinglovchilarim bo'lganidan. Ozgina bo'lsa ham sizlarga shu o'rgatgan bo'lsam, tushuntirib bergan bo'lsam, albatta men boshim osmonda. Lekin bu kurs bu faktiki vaqt 2 oy va hamkorlik hali tugamaydi. Hamkorlik umuman tugamaydi. Mən alaqıda bir aytıb ödəcək edəm kursdəki xəmə izə şü xəmə izə minnətdarçılıq bildiriş niyyətim bu, xəmə izə şü rəhmət deyiş niyyətim bu. Çünçün aytıb ödəmək çıman ki, mənəmiz Narimon, Bikcanboy, Humayun birinci kursda bitirətkən əcəyib yigitlərimiz, keləcəki parlaq, tələbə yigitlərimiz, bulan içində biləmən börüsü tələbə buluş niyyəti bu. Uçsayan buğaltıra sahasında kariyer kılıç niyeti bu. İşçilerize muvaffakiyet dileyim ben. Acayip kızlarımız şu güruhta bitirdiler. Gülistan, Rahim Epkemiz, İrada Khan. Kişkine yine kızımız Berçinay. Sizlerim işçilerize muvaffakiyet dileyim ben. Alakı da sizlerine hiç izlemen Gülistan'ı aitmeyim ben. Berçinay'ı aitmeyim ben. Lekin Rahim Epke size alakı da rahmet de baytam ben. Siz bilemen tecrübeli buğaltırsınız. Öz vaxtında buğaltıra sahasında yaxşı işləgənsiniz, hazıram buğaltıra sahasında işləpəm dürübsünüz. Fakat siz kompüter sahasında, axbarat texnologiyaları sahasında, yəki buğaltıra hesabını fakat qına yəngilikləri sahasında az qına aqsaqanız üçün şöyrə gəldiniz. Və bunu birinci giyən vaxtınızda sezdim. Çünkü sizin işlərizəmi Allah adamı fakat diliməm, sizin intilişinizə, sizin xoxışınızə, sizin şu yəngiliklərə bulğan qızıqışınızə, özünüz üstə işləş niyyətinizə mən yenə bir mərtə təşəkkür edəm. Qalavarsa, birəməz iki qrupamız bugün sertifikat aliyyatır, iki qrupamız zəkülünəyatır. İkinci qrupamızda Cevlan Beyk, Huday Şükür, Şahruh Beyk, Əmin Boy, Şerzad Beyk, Sərdar Beyk kəbi əcəyi bilgitlərimiz bitirdilər. Bunların içində Əmin Boy kəbi okucular amba, məktəb okucusu xələ. Ləkin, özünü xüsusi karxanası bu. İndi ailəsini ki, şu xüsusi karxanasının buğatırasının yürüyüş niyyətində alıb geləməndə vədəbərdə axır qədərsə, özümüzü kəxanamızın məlumatlarını alıb geləmən bir geyişəli damlayadan bərində vədəbərdə, ləkən alıb gəmədi. Bu sizin Əminbay qarzınız.
məlumatlarınızı alıb gələsiniz, firmanızın məlumatlarında birgə işimiz. Bu Əmbay misalında etkanım deyken, xəmməyiz üçün. Xəmməyiz, barın, işləyin, qorxmasdan buğaltirəni alın, qorxmasdan işini başlayın və xəmməyiz bilən mən bir məbir əlaqıda şu xəsabatını yürütüb, işə qoyuşa dərəcəsində yardım verişə xəmişə mən təyərman. İyi, bu qrupamızda yenə profesional buğaltirlə, işləb duğan buğaltirlə qatnaşdılar bu Tamara. Şəzə muvaffaqiyyət Tamara. İkinci aylıqında online okuşunuza doğru gəldi, ləkin sizdə okuşda nəzəri bilimlədən görə sizə özü haqqı kəxanınızını bulduran vaqiyyəsi, xaləti, şunu təkəmiləşdiriş bu üçə sizə məsələt gərək edir, şu məsələtini aldınız deyə mən ümid dəmən. Və Aybek, Aybekində əlaqada aytışım gərək, Aybekdən hələ qarzımız köp, doğru qaytqanda Aybekini bizədən qarzı köp, çünki köp dərs qaldırdı. Köp dərs qaldırdı, bunu hazır alacaq sertifikatınız Aybek siz üçün avans. Siz hələ bu sertifikatlıq toluq dərslərə qatnaşqanınız yox. Avans sifətində qabıl qılasız. Bizərəm, mənə üzüməm sizini toləgən pulunuzdan alğan aləqimli üzümə avans dəb qabıl qılaman. Siz üçün kursunu qaytadan ötüb bəlməyəm qudan, ləkin bəbir sizini məcburlab, axır nəcəlli maliyyə xüsabını, balansını, xüsabatını çıxınçəlli sizini xudaq alasa təyərləyəman. Həmə zəkət tərəxmək. Ofis dəsturlarında işləş bu üçə okuçulara 2 ay doğumda Word, Excel, PowerPoint, Find Reader printerlərdə işləş bu üçə mələkəvi dərslər ötüldü. Okuçularla işləşdə başda kinçəliklər buldu, az günə uyalış buldu, kinçəlik həməsi cacana düşüb gitti, həmə özünü icabi tərəfdən görüşdürüşünü başladı. Ofis dəsturlarında işləş bu üçə 605-ci qruxumdan tələbələrinə qısqaca tərif verədəmsa, Sərvər ən qruqımızın ən faal tələbəsi buldu. Özünün tırşqaqlıqı, kəmtərliqi, şücaatı bilən həmən məndə çıxır təsirat qaldırdı. Həmdəm okuçumuzam özünü qızı qüçəliqi, həm tırşqaqlıqı bilən özünü 2 aylık kurs doğumunda özünü yaxşı tərəfləmə görsətib bildi. Cürət, qinçiliklərdən qorxmaydı, ünçik, mürəkkəb vazifə bərişinizdən qəti nəzər, onun dəstindən çıxıb gəlişə, Hərəkət qılabım, ən tırşqaq tələbəm. Bilalbek. Bilalbek tələbəmiz qürxumuzdəki ən xuşaqçaq tələbə xüsablanadı. Həm ən optimist, intilucan tələbələrindən biri. Ötkürbek intilucan, özünə işanqan, özünə aldığına kətlə məqsədlərini qoyan tələbərimdən biri xüsablanadı. Gələcəkdə özünə kəsbini müstəsib oluşuna işanama. Qızlara gələn olmursaq, qızlar içində Şəkərcan ən kəm gəb. Sorasanız, oylanıb çox bəradın tələbələrindən biri. Məşğura tələbəmiz ən qızıq üçən, ən köp sağol bəradın tələbələrindən biri. Məfsuna tez örgənədi, həmin ərsəni tez düşünüb aladı, faal, aktiv tələbələrindən biri. Sabir Fiyazı, ən köp dərs qaldırıyan tələbə buluşuna qaramasından, ən bilimli, özünə işanlar, tez özləşdirir, özləşdirilən tələbələrindən biri. Cəlan deyik, qruqda ən kəm gəb qolamızdan biri, ləkən funin buluşundan qətdi nəzər özünə işanqan köp öz üstündə işidə olan ballarından biri. Nadir Beyk, qruqumuzdaki ən şox bala köplə kompüter oylarına qızıqadı. Olivan gələcəkdə özünü kəsbini yetik mütəxəssisi bulub etişədi. Dilşad Beyk, qruqdaki ən şox tələbə həməni güldürüb, həmə düşünməkən sağollarına ən köp cavab aladığını tələbələrindən biri. Yəqub Şahbuq, ciddi, tırşqaq tələbərimdən biri. Elbək, qürxumuzdaki ən yaxşı tələbəmiz, şunun buluşuna qaramin, məsuliyyətli tələbələrimdən biri. Zamandar, qürxumuzdaki ən qızıq uçan tələbələrdən biri. Ofisdə sularından təşqara köpləb soxalara qızıqadı. Oliman gələcəkdə yaxşı kəsiblədə işləyir. Banu, qrupamızda ən tırşqaq, ən köp sağol baradığının okuçularımızdan biri. Allah vərgən, tırşqaq, intulucan, özün olduğundan kətlə məqsədlərini qoyqan, özünə işanqan tələbələrindən biri. Tələbələrindən biri nəsələ soran bular edin, köpək özün üstündə işləş, həm təkrarlaş. Şu iki nəsələni qoşub əməl aşırsa, həm oylan məqsədlərindən bir malı yetişədir. Həmə qəumət diliməyən, hazır görgün yerləri bilən gələcəkdə kətlə-kətlə mərələrini zəbd edədi deyən müqdəmək. Bugün şu tatu okul mərkəzindəki
Nöbetteki bütürük kursundaki ballak hakkında az gana gepürü bir çekerim. 3 ay mabaniyada ballan ürgen genel ses hakkında açacak olsam esasen 3 programmanı ürgendiler. Aftaka, 3D Max, Lumion desturunu ürgendiler. Hazır hemmesi üzlerini, gayesini, kompüter teknolojisinin yardımıyla şu programmada, desturda kompütere girizip, çizip, 3D, 2D, 3D görünüşlerini işlep, uru üzlerini, ideyesini ammaki namayan etip biladığın dereceye yetip vardılar. Kuvanerli tamamı ayrım ballarımız uru kursun ikinci ayından köpçeliki işe girdiler. Çünkü köpçelikini işleşi yani profesyonel olmasam, profesyonel derecedeki işle birgen adamlara yakınlaşıp vardı. Firmalardan göre köpçelik ballarımızın işe teklif ettiler. Azı bulan içinde yine bir kesenden göre de olmasak. Celal Bik diyen yiğitimiz var, Şahzat Bik diyen yiğitimiz var. Bula. Birini hele sertifikatını amasta edin işlep durdular. Çünkü bulan işlerini firmadaki adamların üzleri gördü, sohbet ötürük gördüler. Kolundan nam iş gelse, çizişlerini, Max desturunda render etişi, hatta animasyalarını açı görsetip bildiler. Güçlü arkitektör sıfatında yetişti bu olaydı. 3 ayda köpçelik oylarıydı, 3 ayda buluş mümkün olmaz da. Lakin adam da hakşı olsa, ki eğer yönelişini doğru tenlap bilirse, hem de okul merkezine doğru tenlap bilirse, şu nersenin beceriş imkanı bağlıkını şu balla arkalı görsek buladı. Şu balla ispatla berde deseken buladı. Şahzat Bey'ken ikisi birge ama köpçüzü biriydiler. İşlep durdu bu yiğitimiz hem. Kiyin. Esat Bey'ken yiğitimiz var. Bu yiğitimiz hem. Köp sonra mıydı? Şuna çünmedim eken de çüntürüş için kompüterinin yanına barada olmasam orada çizik kurgan nesnesini görüp çüngenini anık bilip alamadı. Üzü içtip çünü baş kabul etti güçlü yiğit bana. Kiyin bir İskender diye ülkemiz bu. Bu ülkemiz ne o desem. Şu boş vakti bulsam derhal kompüter çizmaya geldi. Dersten başka vaktlara mesela ben özüm işhanaya gelsem dersim yok vakti çünkü aynen gezemem şu gitme ama göremeden çünkü ama şurada oturup şu köpünce Lumion desturunda animasyon işler ya ki bir render canayanı becerip oturduğunu köp göremem hele yaş boşuna karamayım öte kızıkşam güçlü iyi yakışı çizip durgan bağla bile birleşip bile dün derecedeki güçlü kabiliyeti iyi gel bağla mesela kompüterde 10 yaşındaki bağla hazır köpüsü oyuna kızadı oyuna kızıkıp oyun oynayan yakışı göredi lakin İskender onu dinmez. Oyuna kızık mıydı da şu desturlaşa az mekinden taşkarı mesela arkitekturadan taşkarı başka desturçaların yanından bağırıp ulanların köpeş nürgeni vurdu. Bilime çan kalk bağladı. Hazırdan şundayım olsa kula kalası gelecek idim. Başka şey bir güçlü adam bu bir içeri. Şimdi data okul merkezlerine bütürütçülere teleklerim. Birden nişetip üzün üstünde işlep, nişetip alga bargan olsa da hayattan şuna sen tilime. Bir de İn güçte kendiliklerini ispatlap bildiler. İlahim şu gelecekte hayatta iş çayına bargandan şu üzlerin niçin güçte kendiliklerini ispatlap bildiler. Şamma ballara nasip etsin. Şunu telimen ilahim. İn güçte hatarına çıktılar mı bir de? İş çayından hayatta in güçte hatarında yürüsüyle ilahim. Bilim terepten hem, ilmi terepten hem, sağlık terepten hem. Kiyinki yine okuyman deyip durgan ballar olsa şu mesela biri eğer şubhası olsa birini bitirgen ballarını görseler. Yani etken işlerini gelip üzleri şunçaki bir ekskursiye değil mi gelip danışıp gitseler üzleri köp malumata iyi buladı çünkü hazır data okul merkezinin muhtaçı hacete reklama etmeye hacet yok çünkü hazır hemen uzun düşünüp buldu data okul merkezi güçlü kaysi derecede uzun güçlenip gitkenini ya ki bulmasa neçik kadırlarını yitirip durup durganını emeli emme görüp durdu bütün respublika boyunca uzun malum buldu neçik salakiyatı iyi gelkendeki. Hem ya Ahmet?